a bulal geçti. Dokuz nefer oldu. Dün en beşli oldu. Bəli. Kəndin adı ne mənəndir? Qibəçlü. Qibəçlü kəndi. Bəli. Nə qədər fasiləsi var Təbrizdə? Tərbizdən mini pozun əkisi daha feyqanə bizim. Aradan gedibdi. Bəli. Yaralınız da adınız olubdi. Yox, yaralımız yox. Bunun üçün neçə nəfər fot edib? 9 nəfər. 9 nəfər dünyasını dəyişdi. Bəli. Fot edib. Yaxşı. Burada hələn, burada görünür ki, bu hər şey aradan gedibdi. Bəli, hər şey. Nə mənə burada sizin azlığınız var, kəmkəsiz var ki, olan? Kəmkəsirimiz odur ki, heyvan aramızdadır. Burada çöpdədir. Heyvanda qurt macal vermir bizə. Dünənlər gəlib bizim heyvanımıza aparıbdı. Bu heyvanlar da filmlərdarlıq eləyə bilsən, gedək eləkə. Çöllərdə qalmışıq da, bu daha da ziri cəbər olubdu da. Burada sizə pətu çadır bəhətdə veriblər. Bəhətdə gəlir, veriblər, biraz azlığı var da, kəmlığı var, çadırın kəmlığı var. Yebişməyəmiz necədir burada? Yebişməyəmizdə büyünlər gətiriblər deyil. Büyün gəlib? Bəli. Uşaqlar zaten şəraitin ən çıxı. Deyil, zib məzikədədir da. Nə mənəsdə kəmlığı var, buyurun. Çadırdan kəmlidir da, məsələn, cəmaət. Məsələn, Şuxana vadiyik bir çadır yedir. 65 idi. 65. Bəli. Bu evlərdən saf qalıb deyil? Xeyr, saf qalıb. Hamısı zirzəbər oldu. Hamısı da. Hamısı ilə. Elə bəqə deyil.